Göstərir radio. Aprelin 8-də Azərbaycan prezidenti Güləş üzrə Azərbaycan millisini qəbul etdi. Təşəkkür edirəm ki, beni bura davet elədiniz. Əslində idman həm də xanıma öz güvən verir. Ben bir kadın olduğumu və bir kız olduğumu unutmamalıyam. Yəni hər qolunun gücü olan qadın bir kişiyə qarşı çıxa bilər mi? 8 yaşım vardı ilk zala girdiğimde, məşqlərə başladığımda. Kişi kimi güclü olmaq, amma qadın kimi zərif olmaq. Rəqibim mesela benim güreşimə uyğun deyil, mənə çox çətin onunla güreşmək. Dostlar çoxdur. Tüm dünya güreş aləmində bir-birimizi tanıyırıq. Rəqibdən dost olur? Döşəkdə rəqibiz, amma normal həyatda dostuz. Kim dura bilər mənim qarşımda? Məndən çox daha güclü olmalı, her bakımda. Qalibiyyət olmayan da nə hiss olur? Kendimi yığışdırmalıyam ki, taktika bulayım, onu nasıl udarım. Bütün Azərbaycanın gözü Elis'də. Olimpiyatlarda, Parijdə qızıl medal kazanmak ve bayrağımızı gene göklere kaldırmak. Artık bir mesajdır da Elis. O kadar alışmışım, o kadar öğreşmişim ki, sanki öz evimdə gibiyim Azərbaycanda. Göstərir radio. Şənbə günü. Saat 21:30'da.